Mən bilmirəm hansı proqram üzrə davam edəcəm, amma çox istəyərdim iki balaca qonaqlarımız var, Nərminə və Zeynəb Əliyevalar. Onlar nəsə şeir hazırlayıblar, onlar şeirlərini oxusunlar, ondan sonra qonaqlarımıza da öz yerli Sumqayıt təşkilatımızdan olan çıxış üçün yazılanlara da söz verəcək. Buyurun bir şey balalar, nə hazırlamışsınız? Zəfər Zəqbarlı, Məhkum Şərfi. Ey şərt, sənin üstündə cəhan çarpışıyorkən, aləm səni bölməkdə can çəkişiyorkən, övladın əsarətdə yazır can çəkişiyorkən, halı da sükut etmədə sən, ey evi bərbat, kimdən acaba ummada sən dərdinə imdad? Rahib kimi qovğayı həyata həvəsin yox, tərpənmədəsən, amma kölgə tək nəfəsin yox, məhbəsdəsən ancaq gidəmirdən qəfəsin yox, zəncirinə qırmaz nə tərəhüm nə də fəryad, əsrindi dəmir dövrü, barıt dövrüdür, heyhat. Dünyanı əsir eylərkən bir avuc altın, hər kəs əzizadəliyin qurşuna mədiyon, əsrin sözü top, haq sözü top, tanrısı qurşun, acizliyə qalsan edən olmaz sənə azad, hər gün sahib olacaq sənə bir yeni cəllad. Döndər günəşin atəşə saz qərbə şimalə, topla nə gücün varsa giriş gəti cidalə, ya haqqını al ya əbədə öllama halə, qoy gülləri ya qan sulasın yaxud ədalət, qoy ya bəşəriyyət yaşasın yaxud əsarət. Yurdu od elində, bir evim var bircə odam, mən azadlıq yollarında addımlayan müsavatam, şərqdən doğan bir günəşəm, bu torpağa nur saçacam, vətənimin səması tünd, o səmanı ağardacam, millətimi bu zindandan özüm qalxıb çıxardacam, zaman çüşcür haqqım yoxdur, mücüləyib mən də yatam, mən azadlıq yollarında addımlayan müsavatam, o mayakı mənim babam yandırıb, yandırıbdır sönə bilməz, o elə bil ucalıqdır, oradan kimsə enə bilməz. Uzatmışam əllərimi, az qalıbdır haqqa çatam, mən azadlıq yollarında addımlayan müsavatam. Hürriyyətin carçısıyam, damarımda haman o qan, bu sevdayla torpaqlara üç söz deyib cömən o can. Sən mənimsən Azərbaycan, Azərbaycan, Azərbaycan. Rəsulzadə məktəbində bu dərsləri verdi atam. Mən azadlıq yollarında addımlayan müsavatam. Meydanlara səsləyirəm, ərənləri qalxın görək. Mənim xalqım bir ümmandır, qarşısında duran görək. Qoy çırpınsın qara dəniz, Türk elində coşsun rək. Ay ulduzlu, al bayraqlı, bayrağımla bircə tutam. Mən azadlıq yollarında addımlayan müsavatam. Millətimin haqqı çatır, daçsın şirin büsatları. Islahlanın, qılın çəkin, yəhərləyin ağatları. Ölməmişəm düşmən gəlib, işğal etsin torpaqları. İşğaldakı torpağımı torpağıma alıb qatam. Mən azadlıq yollarında addımlayan müsavatam. Mən azadlıq yollarında addımlayan müsavatam. Çox sağ olun, güzel bağlar. Yəqin ki, bilənlər bildilər, bilməyənlər üçün də mən deyim. Bu sonuncu şeir səsləndirən balamızın söylədiyi şeir bizim mühacirətdə yaşayan qardaşımız Mirzə Sakitində. Çox ki, mən ki, bugün və sabah mı, yəqin ki, bu tədbirdən çəkilən video linkdə, sosial şəbəkələrdə yayımlanacaq, Mirzə Sakitində görəcək bu tədbiri. Hamılıqla bir alqışdan Mirzə Sakitində də salam göndərək. Çox sağ olun.